Barçanız gəl, salam aleyküm, sizlə bilən Şahriyor Davronov, Şahriyor Davronov kanalıqa xoş gəlibsizlər, aziz dostlar, qızıl knopkanı, podpisasiya knopkanı basıb qoyamız, bomba kvartira öz birgəlikdə qoyuramız, bomba kvartira aziz dostlar, adresi Samarqand şəhər, ulitsa Rudaki Saudadın oldiga joylaşgan, narxı 69.500, 116 kvadrat, 3 xonali, 2-ci etaj, aziz dostlar, əgər kimgi yoxsa biz bilən boğlanışı mümkün, va qaysi davlatdan ko'zatayotganingizni albatta kommentariyaga o'z fikringizni qoldirishingiz mumkin. Marhamat, videoni ko'rishingiz mumkin.